Siz ki, öncəsi vaxt ayrıldı təbliğat təşkilat üçün və bu təbliğat təşkilat vaxtında nələr çatışmırdı? Əslində, baxanda seçki elə vaxta təyin olundu ki, bu zamanda seçki keçirmək faktik olaraq imkansız idi, çox çətin idi. Hakimiyyət qəsdən elə bir zaman vaxt seçdi və seçki qanunvericinin dəyişi olmadı. Köhnə seçki məcəlləsi ilə biz seçkilərə getdik. Təbliğat təşviqat üçün təbii ki, lazım imkanlar, şərait yox idi. Görüş yerləri həddən artıq az idi. Ayrı-ayrı dairələrdə, misal üçün, 2 yer, 3 yer və belə bir şey idi. Ondan sonra qapalı müəssisələr var, hərbi hissələr var. Bunlarda görüş imkanı yaradılmadı. Xeyli qisim insanlar var orada. Belə götürək. Misal üçün, bir deyək ki, hərbiçilərdir. Bu adamlara səs vermək hüququ verilibsə, bunlar bu ölkənin vətəndaşıdır. Bu səs vermək hüququ olan vətəndaşların gedib görüşmək lazım. Ona imkan yaratmırlar. Deyək ki, həbsxanada olanlar, adamlar həbsdədir. Amma onların səs vermək hüququ var. Hüququ varsa gedib onlarla görüşmək imkanı yaradılmalıydı. Bax, bu təbliğat təşviqat üçün yetərli imkanlar olmadı. Zaman həddən artıq qısadır. Bizim qanunvericilikdə belə nəzərdə tutulub. O da Yeni Azərbaycan hakimiyyət, Yeni Azərbaycan partiyası, deməli bu hakimiyyət qəsdən ildən ilə bu seçki qanunvericini daha da mürtəciləşdiriblər. Məhz bunun nəticəsində də normal seçki kampaniyası aparmaq mümkün deyildi. Amma biz ən çətin situasiyada belə vəziyyətdən yararlanmağı bacarmalıyıq, vəziyyətdən çıxmağı bacarmalıyıq. Ona görə bu komfort olmayan şəraitdə belə seçki kampaniyası aparmaq məcburiyyətində qaldıq. Siz özünüz də izlədiniz, sosial şəbəkələrdə bu görüntülər paylaşıldı. Yeni Azərbaycan partiyasından namizədliyi irəli sürülmüş şəxslərin, namizədlərin görüşəndə onların bəzilərini qovdular, bəzilərini kitab astılar. O, bunlara səbəbi nə idi? Bu dəfə ən azından seçicilər öz etirazlarını bildirə bildilərmi? Yəni, onu deyək ki, Azərbaycan hakimiyyəti də, Yeni Azərbaycan partiyası da artıq dərk eləməlidir ki, ölkə dəyişir, dünya dəyişdiyi kimi Azərbaycan da dəyişir, hadisələrə münasibət də dəyişir. Siz mənə bircə nəfər yapışı namizəd göstərə bilərsiniz ki, ona bu ölkədə xoş münasibət bəslənildi. Hamısına çox pis münasibət bəslənildi. Bunların əksəriyyəti çox ağır şəkildə təhqir olundu, qovuldu, bir qismi də görüşlərdən yayındı. Son anlarda belə fikir verdinizsə, bu yapın namizədləri son anlarda görüşə getmədilər. Məsələn, bizim dairənin namizədi də son vaxtları görüşə gəlmədi. Çünki qovulma təhlükəsi var idi və belə də bir söz-söhbət yayılmışdı. Hara gedir, bunları qovurdular. Və bundan da Yeni Azərbaycan partiyası bir nəticə çıxarmalıdır. Eyni zamanda xalqımız, siyasi qüvvələr də bundan nəticə çıxarmalıdır. Zorla kimisə qanunverici hakimiyyətə təyin edirsə, o xalq üçün heç nə eləmir. Qanunverici hakimiyyətdə işləmək qabiliyyətində, potensialında olmayan adamları bir orqana yığırsa və nəticə belə olmalıdır. Yeni Azərbaycan partiyası bu illər ərzində bircə dəfə də olsun qanunverici təşəbbüsünə çıxış edə bilmədi. Onların bir təşəbbüsü oldu, o da həm özlərini, həm parlamenti buraxmaq oldu. Nəticə də onların belə biabır şəkildə qovulması ilə yekunlaşdı. Yeni Azərbaycan partiyasının namizədlərinin görüşlərində bir çoxuna jurnalistlər buraxılmırdı. Zal daxil ola bilən jurnalistlər və yaxud zal ətrafında olan jurnalistlər də biz gördük sosial şəbəkələrdə ki, onları döyürlər, sonra pul təklif edirlər. Yəni, bunlar nəyin nəticəsi idi? Bunlar ölkədə anarxiyanın göstəricisidir. Bunlar ölkədə öz başınalığının, harınlamağın göstəricisidir. Bunlar ölkədə onu göstərir ki, hələ Azərbaycan hakimiyyətində olan, Azərbaycan parlamentində olan müxtəlif vəzifə tutmuş adamlar, əllərində külli miqdarda vəsait olan adamlarda məsuliyyət deyilən şey yoxdur. Adamlar jurnalisti təhqir edir, qovur, sanki bir qoça əsgər kimi gəlir özünü aparır, bir qismi o qoça əsgərin keçisi kimi özünü aparır, vururlar, dağıdırlar, heç kəs saymırlar. Kimə meydan oxuyursunuz? Dövr zaman dəyişir, hər kəs öz əməlinə görə cavab verəcək. Və bu adamlar da mən açıq deyirəm ki, bu əməllərinə görə cavab verəcəklər və dövlətə heç kəs meydan oxuya bilməz. Dövlətə kimsə meydan oxursa, bu Azərbaycan hakimiyyətində aşağıdan yuxarı kimsə qəbul edirsə, şəxsən mən qəbul edəmirəm. Ona görə dövlətə meydan oxuyan kimlər var idi? Mən açıq etirazımı bildirdim. Və onların arxasında kimlər var idi? Onlara da açıq etirazımı bildirdim. Deyir, o vaxtı Yuri Sezar öz atını parlamentə üzv təyin edir. Bir senator titulu verib, indi gətirib atını da parlamentə üzv verilib. İndi kimin gücü var, biri gətirib eşəyini parlamentə üzv veriləcək, biri deyək ki, keçisini üzv veriləcək, biri zavxozunu üzv veriləcək, biri nə bilir ki, olmaz belə şeylə. O bizim yerimizdən əvvəl idi. İndi 2020-ci ildir. Buna görə hər kəs də məsuliyyətini duymalıdır. Mən istəyirəm, siz təbliğat təşkilat vaxtı rastlaşdığınız qanun pozuntularından danışasınız. Təbliğat təşviqat vaxtı rastlaşdığımız qanun pozuntusu belədir ki, ilk növbədə görüş imkanları yoxdur. Yəni, görüş keçirmək üçün imkanlar yoxdur.
Yəni cəmi cümlətəni bizim dairədə iki yer ayırdıq. Biri dairənin bu üçüncündə, biri də o üçüncündə. Orada görüş keçirmək məqbul deyil. Ondan sonra elementar bir şeydir. 37 yerə bir lövhə vurulub. Bu 37 yerə deyək ki, sən gedib təbuat təşkilat məqsədi ilə öz bəlkə şəkilin murasından tərcümə halını yerləşdirə bilərsən. Bu ölkədə ictimai televiziya var. Bu televiziya faktiki olaraq imtina elədi. Azərbaycan seçicisinin səsinə qarşı bir genosid siyasəti həyata keçirdi. Azərbaycan xalqına qarşı mən deyərəm ki, bir düşmənçilik siyasəti həyata keçirdi. Təbii yuxarının göstərişi ilə idi. Bu təbliğat imkanları vermədi. Faktiki ölkədə təbliğ olunmaq üçün heç bir imkanlar verilmədi. Mən fürsətdən istifadə edib Kanal 13-ə xüsusən, Xural TV-yə xüsusən təşəkkürümü bildirirəm. PES, Nota-ya təşəkkürümü bildirirəm. Bir də Hürriyet, Orga təşəkkürümü bildirirəm. Azərbaycan mediasının əksəriyyəti bu seçki mərhələsində Eşad Musayev blokadaya alıb. Amma bizim ağlımız da var, qabiliyyətimiz də var. Biz, mən dediyim bu orqanlar vasitəsilə, kütləvi informasiya vasitələri vasitəsilə, eyni zamanda sosial şəbəkələr vasitəsilə bir sözümüz deyə bildik və hesab edirəm ki, hamının gözünün qabağında ən uğurlu seçki kampaniyası aparanlar biri biz olduq və mən hesab edirəm ən açıq danışan, ən sərras, ən tutarlı şəkildə vəziyyəti təhlil edən Eşad Musayev oldu. Və bu seçkilərin hansı nəticəsindən nəticə olmasına asılı olmayaraq hesab edirəm ki, bu prosesi biz udduq. Artıq bir neçə saatdan sonra seçkilər başlayır, start götürür. Ümumiyyətlə, günün sonunda, seçki görüşünün sonunda nələr gözlənir sizcə? Azərbaycan hakimiyyəti hər vəsitə çalışır ki, köhnə metoddan istifadə edib öz adamlarını zorla keçirsin, amma biz də ona qarşı mücadilə verdik, mübarizə aparırıq və mən dünən bildiyiniz kimi bizim seçki idarəsi ilə bağlı o çirkli deməli, pul paylama əməliyyatı seçicilərin şinikləndirmə yolu ilə ələ alması ilə bağlı olan bir faktları açdım, ictimaiyyətə də bildirdim, hüquq mühafizə orqanlarına müraciət elədim, konkret adlar göstərdim. Bütün bunlara baxmayaraq biz ölkədəki insanları, seçicilərimizi seçkiyə dəvət edirik. Biz seçkiyə gəlməliyik, səsimizi verməliyik və mən səslərimizi qoruyacağım. Siz səsinizi verin, əziz seçicilər, əziz bizim vətəndaşlarımız. Sizin səsiniz bu ölkədə. Çox şey dəyişə bilər, bir şey dünyanı dəyişir və sizin səsiniz bu ölkəni dəyişəcək. Mən əminəm buna, hər kəsə uğurlar arzulayıram. Sonda sualım belədir, Eşad bəy. Mərkəz Seçki Komissiyasının bu təbliğat təşkilat dönəmində fəaliyyətindən razı qaldınız mı? Bu təbliğat təşkilat dönəmində Mərkəzi Seçki Komissiyasının fəaliyyətindən razı qalmadım. Ona görə ki, Mərkəzi Seçki Komissiyası Azərbaycan hakimiyyətinin müxtəlif o məmurların təsirindən çıxa bilmədi. Bizim seçki dairəsində adam var ki, yapın namizədi. Bu ad demək olar, adını deyim mən. Kəmaləddin Qafarov, bu adam müxtəlif yerlərdə işləyir, bu faktiki gəlir deklarasiyasını gizlətmişdir. Nə qədər, haradan gəliri var, filan var, bunlar həm sahibkarlıqla məşğul olur, həm deyək ki, bir Milli Onkologiya Mərkəzində direktor müavini kimi çalışır, həm parlamentdə çalışır. Faktiki bununla bağlı biz mətbuat vasitəsilə müraciət elədik. Mərkəzi Seçki Komissiyası araşdırmadı. Ona görə Mərkəzi Seçki Komissiyasının fəaliyyəti mən qənaətbəxş hesab eləmirəm.